Amerika Birləşmiş Ştatları hökuməti hər il keçirilən Green Card pulsuz loteriya proqramından imtina edə bilər. Donald Trumpın administrasiyası ölkənin immiqrasiya qanunvericiliyinə dəyişikliklərlə bağlı qanun layihəsi təklif edib. Trump sənədi yarım əsrin ən böyük immiqrasiya islahatı adlandırıb. Rice Reforming American Immigration for Strong Employment adlı layihəyə əsasən, yalnız maliyyə imkanları olan şəxslər Birləşmiş Ştatlara gələ biləcəklər. Qeyd edək ki, hazırda qüvvədə olan müxtəlif xalqlardan olan immiqrantlar üçün immiqrasiya proqramı Amerika Birləşmiş Ştatlarında 1990-cı ildən qüvvədədir. Bu proqram çərçivəsində hər il 50 min insan Birləşmiş Ştatlardan çalışmaq və yaşamaq icazəsi alır. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Azvision TV.